Şunaqa qutluq gündə çiroyli fəaliyyətlərdə göstərgənizdə Allahın gə şükranlar kətdən aşkətsələ. Mənə hazır, əgiləcəsi ayaqı ilə artıq kəməsi deyim ola səhnədən cəhizdə ötürşiz mümkün. Sələrimə artıq, sayalarımı artıq qoymayın, hələ bu ayaqçılarım sürüm kəri məndə. Mənə hazır, xomətli, xomətliyən ki gən insanlar, mənə qoruyi xarastırı, mənə korporansiya ildi boşlandı aslıda. Odamlar 10 yıllar, 5 yıllar korporansiya işləyirdi. Ləkin bizlərlə ildi işləb, qanuni iş başlayacağımızda öz aslıda 1 yıl boldu. 1 yıl içində 170 də həmkarımız mənə şunada tekinge səyahatları yutub alışdı mı? Bu kimi yutub? Əlbəttə bu sizi yutubiz. Siz hər günü mənə şu cəhədə daimi digən şagirdlərim bilən, bir gəlidə mənə şu cəhədə vardı. Mən sizə getəmək ki, siz bu cəhədə həmkarımızsınız, mehmanımızsınız. Siz daim özünüzə qatdi qərar, qəbul qılın. Çünki həyatınızda qərar qəbulunuz cüdəyəm qatda əhəmiyyətə egə. Əgər 2 il aldım, mən şu qərarı qəbul qıma gəldi, cindən insanı təklif qıyam yox əslədə. Var yox qıyam olsam, 20 dənə özümə şəxsi təkliflərim qıyam buluşu mümkün. Ləkin qarın ki, bu sizin üçün ətədi, sizi həyatınızı bizikin özgərtdirdi mi? Sizikin həm özgərtdir oladı. Yəni, şunaka həyatda en bəxtli ayırma, hər doyumunu təkliflər çərçəməyəmə. Sədabı mənə xələ, ustazla bir-birəgə xovas gəldi ki, mən Allahım üçün çərimi xıbansan ki, bir zetmiş də fərzantımını samaliyyətdə, hətta ki, işarilə, bilgənə pasajirlə umuman bulmadı. Bu sensasiya, Uzbekistan bu üçün birinci maddə tarixdə, tamojini özəyən mügənimə qılışdı, tam verişdi. Birinci maddə 170 də insan, yəni özümüz bir də samaliyyət satıb alıb, mənə şu Yigipit səyahatıqa məzəqə barıb gəldik. Ondan mən doğru, qorgan bolışım mümkün, ləkin bədəs, en qızı mənə motivasiyonu mə bolam. Mənə insanlı çoğmalardı, yaxtadı, uçadı, xəmmə məzəqələr. Ləkin mən xər bir də şagirdlarımı, hangi şu baxdı özü yetərli bolam. Çünki çətəm, ustaz çoğulmiyiz mi? Ustaz basınəyə düşməyiz mi? Çünki siz üçgən bəsən, siz üçün skuturda da üçgəniz, mən üçgən bəna barar. Sağ ol ilə, şu üçün insanın həyatı özgərdirdi. Xazı bir də lətəri oyunu qılamız, ki az günə yenə yəkül deyinizə. Bu tövbələr məşə, oyna qarın. Stay. Üçün. Bir şəsində üçün yəni qarınız. Anonsa qalmasın, oyna qarın. Çünki az günə sizdən çıxdı. Həmiz çıxdələriz, polis gəli. Nə üçün bu tövbələr? Bu nəsələr qısım ya, zırdan qaldım, təsəqlədiklik. Bugün yürütkən həmqarlar, xud mənə şəxsi təklifim o, xud mənə şu insanlar, xudaxalısı kivətkən, bəli aralarıqə bir yəlidə barəmiz, inşallah. Bu doğru ərzələgə məqsələr qoruşu mümkün, ərzələgə çəmədən qoruşu. Muxuma mənə şu cəhədə siz amədinizi bəsindən qorasız. Benim bir şartım var, şartım ki, təyyar mısınız? Kupi çadırlar yetər, ustaz. Nə məqsəm mafakat çıxamadır. Çünki bu cəhədə bizə suda çökməz, odda yanmaz şagird buluşur. Yəni, şunaqı insanlar, həqiqətdə mafakatli insanlar. Oysa əslində, həməmiz mafakatliyimiz, dünyada mafakatliyib gəlməz. Ləkin, təsir mənada, qərar qəbuluşu, sən qinəri qalanız, bakıb bəyək. Tez-tez çıxasını, fəqat uyum bilən çıxasını, kəyfiyyət qudarıyan qaldı. 021-71 021-71 Mikrofon verilə 021-87 Dubai'ski cimadanlar. 022 56
hamkor. Mehmonlar bormi? İki og'iz sizni fikringiz. Chunki sababi bu joyda siz hamkorlik qilasizmi, qilmaysizmi, lekin bilinglar, har birta insonni, kelgan insonni mayli, men uchun fikr muhim. Assalomu alaykum. Zoya qilgan yigitlar, sizlar. Ismim Sardo, jondanman. Bu kooperatsiyaga birinchi marta kelishim, men mehmon bo'lib keldim. Lekin kooperatsiya menga ma'qul keldi. Endi hamma yo'q yaxshi, takliflar hamma yo'q yaxshi. Endi nima deyligim bor, u bola ham shu katta paketga o'rnatmoqchi, yo boshqa nimalar bor. Albatta. Ben taklif qilgan insonni men ham o'z birinchi marta telefonda gaplashib, hozir taklif qilgan qiz Shahrizoda ismi. Mana ashu qiz. Tabriklaymiz. Albatta, xursandmiz. Qaranglar, biz hali qaymog'ini aytib o'tmadik, lekin sizni taklif qilgan insonlardan albatta so'ring. Chunki 7-aprel kuni korporatsiya o'z hisobidan o'zini hamkorlarga yana ham bizga zo'r imkoniyatlarni berdi. Albatta buni siz taklif qilgan insonlardan so'raysiz. O'zi ishimiz qarang, shu sizdan zo'r edi. Endi bundan oyoq. Men aytdim, men qanaqa sovg'a olishimdan qat'i nazar, shu dulbarlarni qo'lidan olaman deb niyat qildim. Aynan maqsadingizga yetdi. Demak, hali hammasi oldimda. Men hali bundan ham ko'proq yutuqlarga erishmoq, xudo xohlasa kompaniyaga davolaman. Mehmonmisiz? Ikki og'iz fikringiz. Assalomu alaykum. Men ham Toshkentdan keldim. Shundan o'qim, taklif uchun o'tirdilar. Juda ham xursandman. Rahmat. Hamkor bo'lamizmi? Albatta, xudo xohlasa. Yani mehmon, hamkor. Mehmonlar, ikki og'iz. Assalomu alaykum. Avvalo hammaga rozi bo'ling. Men ham shu yerga ko'rib juda ham ishqim oshdi. Men taklif qilgan odam, men yangi birinchi marta kelyapman. Xaridaxon Mirzayeva bo'ladi. Eksklüziv çamadanla alışken, bu adli çamadan mı?